Bugün Azərbaycan qazının Trans-Adriyatik qaz boru kəmərlə Avropaya nəqlinə başlanıldı. Bu yataqdan Cənub qaz dəhlizi vasitəsilə regional və Avropa bazarlarına ildə 16 milyard kubmetr qaz ixracı planlaşdırılır. Şahdənizin operatoru olan BP şirkətinin əlaqələr üzrə menedjeri Tamam Bayatlı, dünya səviyyəli bir layihənin tam təhlükəsiz və uğurla həyata keçirilməsinin enerji tranzitinin yol xəritəsinə mühüm töhfə olduğunu açıqladı. Avropaya açılan bu yeni qapı enerji təhlükəsizliyinin möhkəmlənməsinə xidmət edir. Azərbaycanın tarixində, onun neft və qaz sənayesinin tarixində ilk dəfə olaraq bugün məhz Azərbaycan, dünya Azərbaycanlıların həmrəylik günündə Xəzər dənizində Azərbaycanın yatağı olan Şahdəniz yatağından qaz Avropaya nəql olunmağa başlayır. Bu əlamətdar bir hadisədir. Həm Azərbaycan üçün, həm də açığın desək Avropa üçün. Azərbaycan üçün bu ona görə əlamətdardır və çox gözəl bir hadisədir ki, Azərbaycan artıq birbaşa olaraq dünya səviyyəli, təhlükəsiz, etibarlı bir enerji xətti vasitəsi ilə möhtəşəm və dünyada ən iri bazarlardan biri olan Avropa bazarlarına bağlanır. Bugündən başlayaraq ən azı 25 il ərzində Azərbaycan qazı Avropaya bu xətt vasitəsi ilə, ki, hansının adını biz deyirik, Cənub qaz dəhlizi yeni tikilmiş, yeni qurulmuş, möhtəşəm bir enerji xəttidir. Bu xətt vasitəsi ilə Azərbaycan Avropa bazarlarına bağlanır. Bu, Azərbaycanın layihəsidir. Azərbaycan irəli düşüb bu layihəni irəli aparıb. Birinci elə bu təşəbbüsü başlayan da Azərbaycan olub. BP şirkəti və digər bu layihədə, Şahdəniz layihəsində iştirak edən tərəfdaş şirkətlər əlbəttə layihənin icraçılarıdır. Biz BP şirkəti olaraq əlbəttə fəxr eləyirik ki, Azərbaycanın belə bir dünya səviyyəli layihəsini uğurla, təhlükəsiz şəkildə, qrafika uyğun olaraq və ən başlıcası indiki dönəm üçün, indiki vaxt üçün büdcədən aşağı, nəzərə tutulmuş büdcədən xeyli aşağı bir vəsaitlə başa çatdırmışıq. Həm Azərbaycan hökuməti ilə yaxından işləyərək, həm bizim tərəfdaş şirkətlərlə, həm bu layihədə iştirak edən şirkətlər, yəni tikinti şirkətləridir, digər pudraçı şirkətlərdir, yerli icmalarla, bütün maraqlı tərəflərin hamısı ilə sıx əlaqələndirmə və əməkdaşlıq şəraitində işləyərək bu son dərəcə mürəkkəb layihəni vaxtında və təhlükəsiz şəkildə başa çatdırmışıq və bununla fəxr eləyirik. Bu layihədə xeyli çətinliklər var idi. Xeyli məsələlərlə üzləşdik, istər mühəndis layihə işləri baxımından, istər texniki baxımından, istər texnoloji baxımından, istər geosiyasi baxımından, istər coğrafi baxımından, çünki elə yerlərdən boru kəməri keçirdi ki, orada ciddi çətinliklər olurdu. Bütün bu çətinliklərə, bütün bu mürəkkəbliklərə layihə ilə bağlı baxmayaraq, bu 3500 kilometrlik demək ki, boru xətti ki var, Cənub qaz dəhlizi ki, Azərbaycandan birbaşa Avropaya açılmış bir dəhlizdir, o uğurla başa çatdırıldı. O ki, qaldı Avropaya, Avropada bu xətt vasitəsilə Azərbaycandan sözsüz ki, çox üstünlüklər əldə edir. İlk öncə artıq neçə illərdir ki, bu layihə tikintisi dövründə hamı deyirdi, bu layihə vasitəsilə, Cənub qaz dəhlizi vasitəsilə Avropaya enerji təchizatı mənbəyi açılır. Bu Avropa üçün açılmış yeni enerji təchizatı qapısıdır. Amma indiki dönəmdəki bütün dünyada, planetimizdə bu saat tam təhlükəsiz, təmiz enerji uğrunda mübarizə gedir. Hamı cəhd göstərir ki, planetin demək ki, təmizləyək, gələcəyi təmiz planetə bir miras kimi qoyaq. Bu layihənin əhəmiyyəti daha da artmış olur. Çünki qaz təmiz və keçid dövrü yanacağı hesab olunur. Ona görə də biz belə hesab edirik ki, bu layihə vasitəsilə də Avropa özünün karbonsuz gələcəyi yönümündə səylərində mühüm bir addım atmış olacaq. Cənub qaz dəhlizi vasitəsilə artıq daha əlavə qaz həcmləri ki, biz Şahdənizdən çıxaracaq, bu yeni ildə gələcəkdə hasilatın sabit dövründə 16 milyard ki yeni qaz həcmləri Şahdənizdən çıxarılacaq. Bu həcmlər Gürcüstana, Türkiyəyə, Türkiyə sərhəddindən o yana keçməklə Yunanistan, Bolqarıstan, Albaniya və İtaliyaya nəql olunacaq.
Bu möhtəşəm hadisədir. Bayaq dediyim kimi Azərbaycan üçün tarixi bir hadisədir. Bu münasibətlə hamınızı, sizi, Azərbaycan xalqını bu layihədə əmək olan hər bir kəsi ürəkdən təbrik edirik və hamısına təşəkkür edirik. Uğurlu olsun Azərbaycan üçün, uğurlu olsun gələcəyimiz üçün.